Hər kəs salamlıqlar, mən evim. Bugün sizlərlə gördüyünüz üçün Brawl Stars oynayırıq. 8160 kupayıq və Brawl Pass-dakı bonus büyük kutudan nə çıxdı? İnanmayacaqsınız. İnanmayacaqsınız, %100 öz hesabımdır, baxın. Və Spike. Dostlar, Spike çıxartdım. Gördüyünüz kimi, Krov birinci əfsanəvimiz. Spike isə ikinci əfsanəvimiz. İndi dükkana gəlirik. Burada kaynaqlar. Büyük kutu. Oranlarına baxırıq. Gördüyünüz kimi, əfsanəvi savaşçı oranı düşdü. 152 oldu. Dostlar, yəni... Necə çıxartdım bilmirəm mən də. Səhər saat 9:16 dələ. Necə çıxartdığımı mən də bilmirəm. İstəyirsiniz indi Spike-la oynayaq. Birdən tək hesablaşma. Yəni dostlar, heç bu gün video çəkmək ağlıma gəlməyəcəkdi. Çünki bu gün hava sərindir, yəni Oha, dostlar, Spike çıxartdım. Spike nə deməkdir o? Mən bax, oynayamıyorum, Spike-la. Bir kilimiz var. Bizimdir. Bu da bizimdir. Burada adam var, elə bil, Bo. Salam, Bo, qardaş. Dəqiqəni də atarıq. Dəqiqə. Spike verək. Deyəm bura. Hop, hop, hop. Bu da getdi. Yəni, Spike necə çıxartdımsa, hələ də şokam mən. Keşki o anı video alardım. Hə, onda video çəkmirdim. Gördüyü üçün birinci yer. 10 kupada buradan gəlsin Spike-a. Gördüyünüz kimi, görev də tamamlandı. Yəni dostlar, necə olduğunu mən də heç bilmədim. Brooklyn indi. Həqiqətən şok oldum. Mən əvvəlcə elə bildim ki, başqa savaşçı çıxacaq da indi. Piper, nəmi? Bu oradan çıxdı, bu oradan çıxdı, o oradan çıxdı. Ora necə girdim, mən görmədim. Dostlar, bugünkü videom qısa ola bilər. Yəni, 6-7 dəqiqəlik. Emzlə oynayaq, dostlar, istəyirsə. Spike. Hər şey əla. 23 dənə savaşçımız oldu. Krov. Nani. Üstünə Spike. Heç ağıla gələn deyildi, yəni. İndi isə, deyəm, Azi kulübə gəldi. Deyəm, ona dəvət otaq. Qoy, buna göstərim Spike-ı. Krov. Nani. Bu arada dostlar, səsim sıxırsa əgər özürü sayın. Xəstələnmişəm biraz. Bu isə Spike. Sağ ol, qaqa. İndi istəyirsinizsə, əmizlə oynayaq, çift hesablaşma. Gördüyünüz kimi açılır. Hələ də şokdayam. Ya, o mənə necə çıxdı? Spike çıxacağı heç ağlıma gəlməzdi. Heç əfsanəvi çıxacağımı bilmirdim, nə? Öldüm mən.
Bu da öldü. Ölmedi. Ay. 12 min lisanım var iddia. Bir kupa çıxdı. Olsun. İstəyir 20 kupa çıxsın. Əsas odur. Spike açdıq dostlar. Baxaq görək nə rəyimiz var. Crow, Poco, El Primo, Colt, Bull, Bo, Jackie, Nita, Shelly, Daryl, Carl, Nani, Rosa, Rico, Penny, Jesse, Brock, 8 bit, Tick, Dynamite, Barley, M, Spike. Dostlar, sizə bir dənə də belə bir şey göstərim. Bugdur, bilmirəm nədir. Bu da məndən olsun da sizə. Yəni, 8 bitin üstünə gəlsiniz və... Dostlar, burada bir dənə 8 bitin oyunu var, o açılırdı. İndi oyun güncəlləndiyinə görə, yəqin olmur. Ona görə də dostlar, 8165 kupa dolmuşuq. Yaxşı dostlar, bugünkü videomuz bu qədər. Sağ olun, salamat qalın. Kanala abunə olub, videolara like atmaq unutmayın.